Magazin. Eldar müəllimin yaratdığı qrupda iki solist çıxış edəcək. Xanəndə Elbrus Abdulzadə və müğənni Manana. Artıq qrupun müşayiəti ilə ifa olunan Cəhargah adlı kompozisiya klip də çəkilib. Manana ilə Elbrus oxuyurlar burada. Bu orkestrin müşahidi ilə, bax, belə bir şey. Bəs görəsən, Eldar müəllimin nəzərdə tutduğu Bəhramnamə layihəsinin təqdimatı nə vaxt baş tutacaq? İnşallah, bəli, bu il dekabrın birində Heydər Əliyev adlı sarayda, bəli, bizim bu orkestrin, bəli, Bəhramnamə layihəsini inşallah, bəli, konsert şəklində siri təqdim edirik cəmada. Bəli, gəlir ki, nəsə yeni bir yenilikdir bu, bəli, gəlir bizim bu, bəli, musiqimizdə. Yadınızdadırsa, Eldar Mansur bir müddət əvvəl söz vermişdi ki, bu təqdimatda tamaşaçıları bol-bol sürprizlər gözləyir. Amma bəstəkar bu dəfə də danışmadı. Sürprizlərin nədən ibarət olduğunu açıqlamadı. Hamısını indi oturub danışsam, məsələn, gələnlərə maraqsız olacaq. Mən hər də bu klipi də ki, mən açığı çox, məsələn, bizim indi bugünkü şov biznesi kimi, mən sənə razıqlıq edeyim. Yəni ki, səhərdə açımızın göstərilirlər, neynirlər. Yəni, bir bağlıca maraqlı olmaqdan ötürü. Hər şey, necə deyirlər, özünün öz ölçüsü var. Yəni, o qədər göstərmək lazımdır, o qədər məsələn, dinləyici, təqdimləyə eləmək lazımdır. Eləmək lazımdır, cəmatın zəhləsi tökməsin. Yəqin ki, tamaşaçılara qrupun əsas üzvlərindən olan Mananın da fikri maraqlı olar. Я с удовольствием принимаю в этом проекте участие. Как вы знаете, значит, этот проект основан на синтезе мугама с различными жанрами музыки. Естественно, это моя часть джаз-рок, поп, соул и блюз. Вот все там, значит, звучит вокализм. А что касается уже мугама, мугама исполняет очень талантливый, очень яркий исполнитель, молодой Эльбрус Абдулзаде. На самом деле он профессиональный исполнитель, нам всем он нравится, весь коллектив работает от души, очень профессиональный настрой. И самое главное, что коллектив очень профессиональный. Каждый музыкант в свое время сказал свое слово и уже сейчас также продолжает очень твердо как бы вести свою же карьеру. Magazin.